axşam saatlarında Turan qəsəbəsi sakini İntiqam öz anasını bax bu yaşadığı evdə qətlə yetməyə çalışıb. Şəkinin Turan qəsəbəsi sakini Zeynalı İntiqam qəhrəman oğlu, anası 1955-ci il təvəllüdlü Turan qəsəbəsi sakini Zeynalı Firəngiz orucəli qızını yaşadığı evdə qəsdən öldürməyə çalışaraq ona müxtəlif bədən xəsarətləri yetirib. Xəstə dərhal mərkəzi rayon xəstəxanasına çatdırılıb. Xəstənin deməli başında bir də ağız bucağında cırılmış qanaxan yaravari idi, dodağı zədələnmişdi, əl iz zədələnmişdi. Bu xəstə də gələn kimi xəstəyə müayinə elədik, gördük ki, həmin xəstənin əməliyyatı uzundur. Ona görə əməliyyat blokuna götürüb cərrahi blokda xəstəni əməliyyat elədik. Hazırda həmin xəstənin də vəziyyəti yaxşıdır. İndi yəqin ki, keçirəcək palatiyə. İlkin etimallara görə hadisənin ailə münəqişəsi zəmnində baş verdiyi bildirilir. Fakla bağlı şəkişərl prokurorluğunda cinayət işi açılıb araşdırmalar aparılır. Gülşən Astanov və Rəsim Salihli, Səlim Şirinov, Kanal X xəbər.